Cənab doktor, bir sual verim. Siz yəmenlisiniz? Yəni hal-hazırda gediş-gəlişiniz varmı? Bəli. İslamın geniş mənasında, yəni Vəhabi olduğunuza baxmayaraq, siz də müsəlman sayılırdınız. Siz peyğəmbərin alayhissəlamın məqamı, fəziləti, kəraməti və şəhnə haqqında burduqlarını eşitməmişdiniz? Peyğəmbərin ə, xanım Zəhra salamullahə əleyhinin, İmam Həsən və İmam Hüseynə mehriban baxışları və gözəl sözləri və xoş rəftarları haqqında, hətta Peyğəmbərin Qadirxuq günü dediklərini oxumamışdınız? Oxu, sizin alimləriniz də bunları deyirlər. Bəs niyə düşmənçilik edirdiniz? Bu qədər ə, sözlərin qarşısında, bu qədər deyilən hədislərin qarşısında düşmənçiliyin səbəbi nə idi? Necə izah edə bilərsiniz? Xanım Zəhra salamullahə əleyhınin evinə olan hücumu, İmam Həsənin zəhərlənməsi və Kərbəla hadisəsindən sonra etiraf edirəm ki, Əhlibeytin fəziləti haqqında olan hədislər Şiələrdən başkasının kitabında Qəbristanlığa dönmüşdür. Qarşımızda olan Şam kimi idi. Bu hədisləri Ərusi kişilər oyuncaq şamlara oxşatmışdılar. Mən Şii olandan sonra o şamlara ruh gəlib həqiqi şamada döndülər. Sizin bu dediyiniz hədislər İmam Hüseyn şəhid olandan sonra özüllüdür. Bir də bu hədisləri oxumuşdum. Onlardan biri məşhur hədisdir ki, Allahın Rəsulu buyurmuşdur. Əlinin mənə olan nisbəti Aaronun Musa ilə nisbəti kimdir? Sonra, hədislər Bu hədisləri sənəd və ravi baxımından o qədər zəiflədi barədən apardılar ki, biz Əlinin düşmənlə haqqında oxuyanda salavat zikredirik. Amma Əlinin fəziləti haqqında oxuyanda isə rəngimiz dəyişir. Sizin oxuduğunuz universitetdə ki, Əli düşməni tərbiyə edilir. Yəni həmin universitetdə oxuduğunuz müddətdə siz bu mənzilət hədisini orada oxumamışdınız ki, Peyğəmbər və Əli Əl-İslamın nisbəti Harun və Musa olan nisbəti kimidir. Bunu oxumuşdunuz? Bəli, oxumuşdum. Bunu oxuyub oxuya sonra necə şəkidirdiniz ki, bu Əlidir? Bu şəkil onca hissədir. Problem burdadır ki, 14 əsr müddətində o qədər bu hərislərə əl atıblar ki, təhril ediblər başqa lüğət mənalar veriblər ki, daha heç bir əsər qoymayıblar. O qədər Əliyə zülm ediblər. Əleyhinə şairlər deyiblər ki, daha bu hərisləri inan qoymayıblar. Bizim müqəddəs kitablarımızda bu hərislər var. Amma Əliyə qarşı o qədər bəlbin olmuşuq ki, daha əsər etmirdi. Eyni Əməvi dövlətinin etdiyi kimi. Bir sual. Siz kitab çap etdirmisiniz? Bəli. Vəhabiyyətdən 12 İmamə rehlət. Yox, yox. Şii olmamışdan qabaq. Əli əleyhissalamun əleyhinə kitab yazmısınızmı? Bəli, bəli. İndi o kitab hardadır? Qulatlarla Şiələrin bağlılığı adında kitabı, Şiələrin əleyhinə yazmışam. Şiələrin əleyhinə yazdığınız o kitab hardadır? Neynə bilisiniz ona? Vallahi həmişə mən Allahdan məxfusan qədir gecələrində bağışlanma istəyirəm və həm də olsun Allah'a biz Əli'ni layiqincə tanımasaq da beləki bağışlanaq. Çaq rekabillər. İmam Ədiyə şunaxtı budur. Həmin kitab evinizdədir? Bəli, kitabın əsli məndədir. İndi o kitaba baxanda nə hiss keçirirsiniz? Vallahi, iki hiss keçirirəm. Birincisi Həzrət Əliyə qarşı xəyalət etsəm. İkincisi sevinç, xoşhallıq hissiki bəzi insanlar demişdilər. çox yaxşı keçək əsas məsələyə. nə baş verdi ki? bizim əziz qonağımız ona deyim ki, indisə əziz deyirəm, o zaman tanısaydım əziz deməzdim siz siz əzizisiniz, başımızın tacısınız, gözümüzün nurusunuz. O vaxt isə pislik tutduğunuza görə şiyəli əziz ola bilməzdiniz. Bu gün şey bizim dostumuz və yoldaşımız. Bəs nə baş verdi ki, necə tapdınız? Sizin sözünüzlə desək, Əl-Əleyhə salamın Əleyhinə yazdığınız kitaba baxdıqda keçirdiyiniz o xoşbəxtlik hissi O xoşbəhtlik hissini yaşamğa nə səbəb oldu? İkinci nə toqquşma, nə çevriliş, nə baş verdi ki, minbərlərdə Ələ Ələyhis salamə qarşı nit söyləyən, məqalələr yazan və kitab yazan doktor birdən-birə Ələ aşiqinə çevrildi. Yuris Səudiyyə Ərəbistanının paytaxtında İmam Muhammed Səudun məktəbində təhsil alırdım. Məktəbin kitabxanasında Əl-Ətbul Cəminin kitabının əlehinə yazılan kitabları oxuyurdum. Kitabxana Əl-Ətbul Cəmil Şafii məzhebindən olan böyük alim İbn Əqil Şafeyinin yazdığı kitabdır. Bu kitab Hazretə Əl-Hüseynin şəxsiyyətini müdafiə edirdi. Mən bu kitabın əleyhinə yazılan kitabları oxuduqdan sonra Əl-Ətbul Cəmil kitabını özüm oxumaq istəyirəm. Məktəbim kitabxanasında rəhbərlərindən mən bu kitabları oxumaq qadağandır elanı vurulmuşdu. Kitabımın dərsi qoyulub. Allahpol Cəmil kitabu elə bu rəftdə idi. Gofdum bu kitab. Mən özümü təqintirdim. Sə bir mühəqqiq olaraq o kitabı istədim. Mənə dedilər ki, bu kitab acdırıcıdır. Onu oxumaq çox xətərlidir. Buyurdum ki, burada elə bir şey yoxdur. Səudiyədə bu kitaba cavab olaraq onlarla kitab yazılıb. Mən özüm hədis fakültəsini bitirmişəm. Və ixtisasım peyğəmbərlərin hədisləri üzrə olduğu üçün o kitabın özünü görmək istərdim. Uzun sürən isrardan sonra çətinlik də olsa, axır icazə verdilər. Mən o kitabı oxuduqca öz səhflərimi görməyə başlayırdım. Bu kitab vicdanı ortaya qoyurdu ki, niyə biz peyğəmbərlərin başqa səhabələrlə müdafiə edirik? Ancaq bir dəfə də olsun həzrətəlinə müdafiə etməmişik. Albukeo da səhabədəndir. Hətta Əhləbeytdəndir də. Niyəcün onun haqqında bir dənə də olsun kitab yazmamışıq? Niyə o dövrdəki hadisələrdə həmişə onu günahlandırmışıq? Niyə Muaviyənin Şam valiliyindən istəfasını tələb edəndə onu məhkəmə etdik? Axı ah, Muaviyənin necə insan olduğunu bilirdik. Onun mənfəət tələbliyindən müsəlmanlıqdan uzaq olduğundan xəbərdar idi. Bunları oxuduqca mən Əlinin məzlumiyyətini başa düşürdüm və Əliyə olan kinküdöyrətim aradan gedirdi. Hancinin İbn Əli Şafii öz kitabında peyğəmbərlərin Əli barəsində dediyi hədisləri müzakirə edirdi. Mən elə gəlirdi ki, o özü də Şiəliyi qəbul etmişdi, lakin bunu aşkara çıxara bilməmişdi. Çünki bunu etsəydi onu eydam edə bilərdilər. Əziz imaratı dinəhs. O öz kitabında buyururdu ki, mən apardığım araşdırmalardan sonra peyğəmbərin bütün risalət həyatında dəfələrlə və ısrarla Əlinin haqqında hərislər dediyini gördüm və bu məni təəccübləndirdi ki, Əli barəsində bu qədər ısrar və təkrar nəyə lazımdı? müxalifə peyğəmbərin əliyə dair buyurduğu hədisləri onzur aşirətül aqrabin ayəsinin nazil olması ilə bağlayır. Çox həmişə məzurum kədim. Sonra naməhayı bəradət. Yəni peyğəmbərliyini elan etdikdən sonra Əlinin imamətini elan etdi. Bunların hamısını oxuduqdan sonra mən hələ də şii olmasam da vəhalilikdən çıxmışdım. Və məndə şübhə qalmışdı ki, niyə belə hədislərlə peyğəmbərin istidlarları ilə Ali dördüncü oldu. <laughs>